İqtisadiyyat xəbərlərinə baxırsınız. Turizm işğaldan azad edilən ərazilərin əsas iqtisadi stimullarından biri olacaq. Hazırda Qarabağın mövcud resursları araşdırılır. Bu sahədə çalışan işçilər Dövlət Turizm Agentliyi, Türk Əməkdaşlıq və Koordinasiya Agentliyinin birgə layihəsi əsasında təlim proqramına cəlb olunub. Təlim iştirakçıları Qubax Açmaz, Şəki Zaqatala, Gəncə Daşkəsən, Lənkəran Astara və Qarabağ iqtisadi rayonlarındakı otellərdə fəaliyyət göstərən işçilər arasından seçilib. Təlimlər fevralın 21-dən 25-nə kimi Bakıda, martın 14-dən 25-nə kimi isə Antalya'da keçiriləcək. Birinci mərhələni uğurla başa vuran 35 nəfərdən 14-ü Antalya'da praktik təlimlərdə iştirak edəcəklər. Şuşa beyannaməsi iki ölkə ilişkilərinin geliştirilməsi və derinləşdirilməsini əsas alır. İlişkilərin geliştirilməsi və derinləşdirilməsidir. Turizmdə, sağlıqda, ekonomidə, mesleki eğitimdə, her alanda tecrübe paylaşımıdır. Kamu ve özel sektör tecrübesiyle Türkiye, Azerbaycan'da işbirliğine hazırdır demektir. Azerbaycan'ın da güçlü olduğu alanlarda Türkiye ile işbirliği gerçekleştirmek demektir. Turizm imkanları qiymətləndirilir ki, hansı ərazilərdə, hansı tip turizmin inkişaf etdirilməsinə bağlı işlər görülə bilər. Bilirsiniz ki, həm Qarabağ ərazisi fərqlənir coğrafi quruluşu olaraq da, Kəlbəcər, Ağdam, Zəngilan, Füzuli hər birinin özünə məxsus təbii gözəllikləri və üstünlükləri var. Və bu üstünlüklər bu qiymətləndirmələr aparılır və həmin ərazilərlə bağlı ümumi təşviq mexanizmləri işlənilir ki, ora gedəcək investorlar üçün əlavə təşviqlər yarandırsın.